Salam hörmətli izləyicilərimiz, bu günlər sizə Xırdalanda ümumi 847 kvadrat olan böyük bir mənzil təqdim eləyəcəm, amma qiyməti çox münasibdir. 169 min manatdır, kupçalıdır və 4 otaqlıdır. Qonaq otağını sizə göstərirəm. Belə qəşəng böyük bir qonaq otağıdır. Qiymətin yüksək olmağına baxmayaraq sizə deyim ki, orta mərtəbədir. Yəni birinci və sonuncu deyil. Qiymətə görə birdən fikirləşərsiniz ki, birdir ya da sondur. Yox, elə deyil. Qonaq otağı çox böyük bir qonaq otağı var. Kvadratı 30 plusdur. Buradan böyük bir balkona çıxışı var. Mənzilimiz düz prospektin üzərində yerləşir. Qafqaz Universitetinə yaxın bir ərazidə yerləşir. Gəlin giriş qapısını göstərim. Evin proyektini başa düşmək üçün giriş qapısını görürsünüz. Belə qəşəng böyük bir dəhlizi var mənzilimizin. Gördüyünüz isti poldur. Polumuz. Valideyn yataq otağını görürsünüz. 17 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Bütün otaqların ölçüsü böyükdür. Yeni tikilən Şamaxı yoluna yaxındır. Bilirsiniz ki, yeni yol çəkilir Xırdalanda. Gəlin sizə göstərim mətbəxini. Çox böyük, qəşəng mətbəxi də var. Adətən belə mənzilləri 3 otaqlı kimi saxlayırlar. Bu isə 3-dən 4-ə peridelkadır, amma bütün otaqların öz pəncərəsi var. Yəni kimsə deməsə ki, bu peridelka olunub, bilməzlər. Uşaq yataq otağı. 4 otaqlı qəşəng bir mənzil. Bir də sizə deyim ki, mənzilimizin kupçası var və qeydiyyatda heç kim yoxdur istənilən asan xidmətdə ya da hansısa bir notarius alqı-satqımızı eləyə bilərik. Qiymət 169 min manat. Gəlin baxın, hal-hazırda qanuni 4 otaqlı mənzillər bu qiymətə bazarda yoxdur. Yəni bu təklif əladır. Bir də hamam otağını sizə göstərim. Deyəsən göstərmədim hamam otağını. Belə geniş, böyük hamam otağımız da var. Evimiz genişdir. Qəşəng mənzildir. Gir yaşa mənzildir. Gəlib baxa bilərsiniz. Kombi xətti, radiatorlar falan hər şey var. Like qoymağı unutmayın. Bugünə bu qədər, sağ olun.